Xoş gördük, değerli azərbaycanlılar. Mən yenidən Londonda İlham Əliyevin ailəsinə məxsus olan Hampstead Line 40 ünvanındayım. Həmən binanın, mülkün, dəbdəbəli imarətin qarşısındayım və mən indi bu evə girməyə çalışacağım. Qapısını döyəcəm. Və əslində bura mən əvvəlcə gəlmişdim. Videonunda azad söz izləyiciləri izləmişdilər. Amma bura ikinci dəfə gəlməyimin səbəbi, baxın, bu şəkil oldu. Baxın, bu şəkil. Nə şəkildir? 16-17 noyabr tarixlərində Azərbaycan-Ermənistan sərhəddində İlham Əliyevin qurban etdiyi şəhidlərin birinin daxması. Bax, bu şəkili, mən bu daxmanı gördükdən sonra İlham Əliyevin gəlib Londonda 17 milyon funt sterlinqə 1998-ci ildə aldığı bu daxmaya, dırnaqarası daxmaya baş çəkmək istədim. Bu dəfə evin içinə girəcəm. Bütün izləyicilərdən xahiş edirəm. Bax, bu yayımı, bu canlı yayımı bəyənin, paylaşın, yayın. İndi mən bu evə girəcəm. Qısa olaraq da məlumat verim mən bu ev barəsində, sonra içəri girək və ardını izləyin. Bəli, mən qısa olaraq məlumat verəcəm yenə bir daha və indi yaxınlaşıram mən evə. Gördüyünüz kimi evdə işıqlar da yanır. Kameralar olmasına baxmayaraq mən bu riskə gedirəm və evə girməyə çalışacağım. Yəni qonaq girməyə çalışacağım. Qapını döyəcəm. Avtomobillər keçsin. Bu ev İlham Əliyev və Mehriban Əliyeva Britaniyanın Man adasında qeydiyyatdan keçirdikleri Beckford Services Limited şirkəti vasitəsilə əziz həmvətənlərim 1998-ci ildə alıblar və 17 milyon funt sterlinqə yaşıllıqda saray adlanırılan Hampstead xiyabanındakı evin torpaq reyestri qeydləri göstərir ki, Beckford Services Limited şirkətinə məxsus bu evdir və prezidentin qızı Arzu Əliyevə 2006-cı ildə Alpina Limited şirkətində öz ünvanını bura göstərib. Leyla Əliyevə də 2010-cu ildə Beckford Services Limited şirkətində bax buranı adresi göstəribdir. Evin işıqları yanır gördüyünüz kimi. Ola bilər kimlərsə var və burada baxın Bakıdan gətirdikləri Alqay daşları var. Alqay. Alqay daşları. Bu daşlar Bakıdadır, Azərbaycandadır. Və öz dəbdəbəsi üçün, öz istəyi, arzusu üçün gətiribdir bura. İşıqları yanır. Bilmirəm, evdə kimsə var yoxsa yox. Gördüyünüz kimi. İndi mən yaxınlaşacağım. Az sonra yaxınlaşacağım və qapını döyəcəm. Görək kim çıxacaq burada. Amma ilk öncə irəlidə privat bir özəl küçə var Londonda. Yəni bu təsadüfi olan bir şeylərdəndir. Baxın, burada da qapısı var. İrəlidə bir özəl bir küçə var. Bura heç kəs buraxılmır. Və yəqin ki, mən irəliləyirəm indi. Hər kəsdən xahiş edirəm bu videonu yazsınlar. Azərbaycan xalqı İlham Əliyevin oğurlayıb gətirdiyi pulları haralara xərclədiyini hər kəs görsün. Baxın, bu burada bax, bu özəl küçədir. Bura heç kəs girə bilmir. Yalnız özləri girə bilir. Bu küçədən arxa tərəfə gedə bilir. Və burada hətta oturur da kimlərsə. Mən çox çəkə bilmirəm. Heç kəs bura girə bilmir. Qayıdıram mən. Public hər kəs üçün açıq olan küçədən girişə və qapını döyəcəm. Görək kimsə var mı? İlham Əliyevin Londonda Hampstead Lane 40 ünvanında olan mülkü 17 milyon funt sterlinqə aldıqları. Bir daha qeyd edirəm ki, mən bura ikinci dəfə gəlməzdim. Yalnız şəhid daxmasının evini gördükdən sonra. Qapını indi döyəcəm. Pas basıb buranı tor basıb gördüyünüz kimi. Çalan da yoxdur. Bu qapıdan kimsə girmir. Gördüyünüz kimi. Kimdir? Ölmüş torları basıb. Görək kimsə var mı?
Kimse gelir mi? Dersin evde kimse yoktu. Bakın bura. Peki kimse? Gözetçilerden kimse var? Kimse kapını açmır. Geçek esas darvaza kapısına. Geçek esas darvaza kapısına göre burada kim var? Kenwood Gate 40. Baxın, bu dəbdəbəli mülk İlham Ənəviyin ailəsinə məxsusdur. Azərbaycan xalqı isə, şəhidləri isə daxmalarda yaşayır. Qapını açan olmadı. Gördüyünüz kimi ev boşdu, sadəcə işıqları yanır. İlham Əliyev aç qapını. Baxın, kamera var burada. Məni yəqin ki çəkir, İlham Əliyevə göstərəcək. Bəli, əziz həmvətənlər, qapını açan olmadı mənə. İlham Əliyev yoxdur burada. Yəqin ki, Brüsselə hazırlaşır. 15 dekabrda Brüsseldə olacaq. Orada da ona sürprizimiz olacaq. Dediyim kimi, bu evə mən bir həftə əvvəl gəlmişdim. Çəkiliş etdim, Azərbaycan xalqına göstərdim. Oğru Əliyev öz pullarını gəlib haralara xərcləyir. Hələ 1998-ci ildə. Bura əslində ikinci dəfə gəlmək niyyətim yox idi, dediyim kimi. Bax bu şəkili, şəhid daxmasının şəklini görməsəydim, gəlməzdim. Əsəbimdən dayana bilmədim. Yenidən bütün riski gözə alaraq bura gəldim mən. İndi mən, baxın, arxamdakı bu dəbdəbəli bina, mülk, hal-hazırda London əmlak bazarında bunun hazırki qiyməti 50 milyon funt sterling dəyərində ölçülür. Heç kəs də yaşamır, gördüyünüz kimi qapını da döydüm, açan yoxdur. Sadəcə mülk kimi alırlar, pulları belə mülklərə yatırırlar, Azərbaycan xalqı isə səfalət içərisində yaşayır. Məlumat vermişdim, məhz Arzu Əliyeva 2 həftə öncə İlham Əliyev 8 noyabrda şıllaq atan zaman öz həyat yoldaşı ilə Şuşada Arzu Əliyeva bura gəlmişdi. Bax, bu evdə qalmışdı. Təəssüf ki, həmin vaxtları mən gələ bilmədim. Gəlmişdi niyə? Məhz Böyük Britaniyada ifşa olunan şirkətlərinin başqa adlara keçirmək üçün, transfer etmək üçün. Yəqin ki, işlərini həyata keçirib, yenidən Azərbaycana qayıdıb. Bəli, Azərbaycana qayıtdı və sonra Türkiyədə qardaşı Balaca Heydər, xəstə olan, ağır xəstə olan Balaca Heydəri ziyarətə getdim. Bununla bağlı da videonu mən təqdim etmişdim. Baxın, bu gördüyünüz Aqlay daşlarını Bakıdan gətirib. Onun üzərində eyvan tikdiribdi. Bəli. Oğurlanmış pullarınız bax buradadır. Əziz Azərbaycan xalqı. Niyə dözürük bunlara? Hər kəs etiraza qalxmalıdır. Sərvətlərimizin oğurlanmasına razı olmalı deyil. Şərəfsiz oğru İlham Əliyev və onun banda tayfasına etiraz etmək vaxtı çatıb hələ keçibdir də. Bu oğru ailəni başımızdan devinmək lazımdır. Baxın, bu oğrular gətiriblər, evlərinin qabağında kamera yerləşdiriblər. Niyə? Güya bunların evinə kimsə girib oğurluq edəcəkdir. Əsl oğrular sizlərsiniz. Qapını döydüm, açan olmadı. Bir daha istəyirəm, bir qapıya yaxınlaşım. Qapıya yaxınlaşacam indi mən. Görüm. Kimsə bəlkə açdı. Açsın, ürək sözlərimi deyim. Avtomobillər keçsin, mən indi yaxınlaşacağım yenidən. Bəli, bax, İlham Əliyev buradan girir. Yox, buradan deyil, indi biraz əvvəl göstərdiyim, indi yenidən göstərəcəyim
özel küçədən keçir. Qapını döyməyə çalışıram, bir daha baxa. Heç kəs yoxdur. Heç kəs yoxdur. Bax, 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 bax. Baxın, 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 feyziyab olun. Oğurlanmış qullarınızı baxın. Keçək. Qulların gələrkən girdikləri, evlərinə, xarabalarına girdikləri özəl küçəni göstərim ki, orada gözətçi oturur. Yəni, bir şəhərdə özəl küçə ola bilər. Yəni, ora heç kəs keçə bilmir. Avtomobil və piyadalar belə keçə bilmir. İlham Əliyev, Arzu Əliyeva gələrkən baxın, bu küçədən keçir. Bura heç kəs gedə bilmir. Əslində, bəlkə də çəkmək də olmaz buranı. Orada gözətçi oturub. Amma mən çəkirəm, Azərbaycan xalqına göstərmək istəyirəm bu oğulların yerlərini. Bəli, əziz həmvətənlər, bax budur, mən çəkib göstərirəm. Bunlar mənim deyil, mənim pulumu oğurlanmır əslində. Mən illərdir ki, Azərbaycanda yoxam. Sizin pullarınız oğurlanır, sizin sərvətləriniz oğurlanır. Siz səsinizi çıxartmalısınız. Çəkib göstərməyə bu oğru İlham Əliyevi, şərəfsizliklərini ifşa etmək mənim işimdir. Nəticə çıxarmaq sizə qalıbdır. Sağ olun.